Elə vəziyyət idi ki, belə qarışıq məlumatlar gəlirdi. Amma bir dənə anam deyib ki, mən fəxr edirəm səndən. O söz mənim üçün kifayət idi ki, mən həbsdə nə qədər lazımsa bir o qədər gözləyirəm. Bu gün də çox xoşdur ki, ailə ilə bərabərik. Yəqin ki, bir müddətdə bir yerdə belə həyatımızı davam etdirəcəyik. Təşəkkür edirəm, çox sağ olun. Bu kifayət eləməyəcək, yəni həbsdə olan yalnız siyasi motivlərlə Qubad Vadovlu deyil. Azərbaycanda bu motivlərlə həbsdə olan jurnalistlər var, ictimai xadimlər var, ekoloji aktivistlər var və eyni zamanda digər belə deyək ki, partiya üzvləri və Azərbaycanın gəncləri var. Onların hamısının həbsdə olunması, həbsdən azad olunması təbii ki, Azərbaycanın beynəlxalq öhdəliklərinin icrası istiqamətində nəzərdən keçiriləcək. İndi Azərbaycan hakimiyyəti bir addım atıbdır, mənim həbs qəti imkan tədbirimi evdə uşaqları ilə əvəz edibdir və mən çox ümid edirəm ki, bu davamlı olacaq və Azərbaycan hakimiyyəti bir daha vəziyyəti dəyərləndirəcək həm Avropa Şurası Parlament Assambleyasında, həm Avropa Parlamentində, eyni zamanda Amerika Birləşmiş Ştatlarında, Almaniyada, Britaniyada, bilirsiniz, kifayət qədər hətta ölkələrdə belə müzakirələr gedib və o müzakirələrə reaksiya verəcək, onların rəylərini nəzərə alacaq və biz nə zamansa arzuladığımız o siyasi məhbusları siz Azərbaycanda yaşayacaq. Qəfildən tutmuşlar, elə qəfildən də buraxdılar. Çünki mən oturmuşdum kamerada, məhkəməyə getməyin barəsində məlumatım yox idi. Elə bildim ki, Zibeydə xanım gəlib, demişdi, birinci gələcək. Məni çıxartdılar, bir də gördüm, başqa yerə aparırlar. Deyirəm, hara aparırsınız? Deyir ki, bilmirəm, deyirlər ki, bura gətirin. Gətirdilər məhkəməyə və məhkəmələrə bəlli oldu ki, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Təəssüf ki, sıralarınız azaldı, seyrəldi, amma ümid edirəm ki, müəyyən müddətdən sonra sınıf dostlarınız, həmkarlarınız da sizə qoşulacaqlar. Odur ki, hər birinizi görmək şadam. Xoş gəlmişsiniz. Qeyd edeyim ki, mənim hər gün azadlığa çıxmağım intisarında idim. Çünki mən bildiyiniz kimi siyasi sifarişlə həm də qanunsuz olaraq şərlənərək həbs olunmuşdum və mənə irəli sürülən ittihamların heç biri ilə əlaqəm yoxdur. Nə saxta pul, nə də dini ekstremist materialların yayılması ilə bağlı. Mənim eyni zamanda bilirsiniz ki, həbsimi həm də FETÖ ilə əlaqələndirirdilər və bu əslində həm də bir dövlətə xəyanət baxımından da dəyərləndirmək olar. Bütün fəaliyyətimdə həmişə mən çalışmışam ki, Azərbaycan qanunlarına, konstitusiyasına, hətta ənənələrinə, qaydalarına, normalarına uyğun olaraq öz həyatımı yaşayayım və o baxımdan da mənim bu həbsdə olduğum dövrdə bilirsiniz ki, istintaq gedirdi və hətta onlara lazım olan qənaətə gəlməyə gec də olsa əsaslar yaratdı. Bəlli oldu ki, mənim bu dövlətə heç bir xəyanətim yoxdur və mənim cinayətim də düşünürəm ki, indi hələ istintaq başa çatıb, ilkin iqtidai istintaq, məhkəmə istintaqı qarşıdadır. Məhkəmədə təsdiq olunacaq ki, o cinayətlərin heç birinin hüquqi əsasları olmayacaq. Çünki mən bu cinayət üzrə yer gəlmişkən işə cəlb olunan iki nəfər var. Onların biri haqqında da deyər bilərəm ki, onun da bu əməldə heç bir əlaqəsi yoxdur. Halbuki onu Türkiyədən gətirmişlər və istintaq göstərirdi ki, güya ki, o mənə saxta pulu Türkiyədə verib, mən də onu Azərbaycana gətirmişəm. Belə bir qurama işi idi. Həbs müddəti 9 ay az müddət deyil, əslində elə çox da deyil, mən sizə deyim ki, amma bu müddət, əgər siz bu həbsə layiq deyilsinizsə, siz əgər bu dövr ərzində hər gün nə qədər müzakirələrdə deyək ki, məhkəmələrdə və yaxud da istintaq hərəkətlərində öz haqqınızı sübut eləməyə çalışırsınızsə və qarşı tərəf buna təmin etmirsə, bu insanı istər-istəməz sıxır və mənəvi cəhətdən də təsirləndirir. Həbs müddətim 9 ay ərzində biz 41 dəfə məhkəməyə çıxdıq. Bugün 41-ci məhkəməyədir. Yəni belə bir statistikanı deyərdim ki, indiyə qədər Azərbaycan tarixində sülədə ibtidai istintaq aparılan dövrdə təqdim eləmək mümkün deyil. Bu mənim vəkillərimin və
fəaliyyətinin, həm məsuldar, həm peşəkar fəaliyyətinin, həm də vicdanlı fəaliyyətinin, məsuliyyətli işinin nəticəsi oldu. Yəni bildiyiniz kimi mərhum hüquqlarımı Speydə Sadıqova, Şəhla Ümbətova, Fəhrəddin Mehdiyev və Bəhruz Bayramov qoruyurdular. Vəkillər təbii ki, digərlərində adını çəkmiyorlar, amma mən onlarla işlədim və mən gördüm ki, onlar Azərbaycan hüquq sisteminin namusunu xilas eləməyə, qorumağa çalışırlar və gec də olsa buna nail oldular. Çünki mənim həbsim, yəni bu hüquq sistemində həm də bir namus məsələsi idi ki, bu hüquq sisteminin indiki halda məhkəmələrdə də mən dəfələrlə müşahidə elədim ki, çox ciddi dəyişikliklərə ehtiyacı var. Azərbaycanda hüquqi dövlətin yaradılması istiqamətində əhəmiyyətli addımlar atılmalıdır. Fundamental işlər görülməlidir. Çünki həbsdə olduğum dövrdə mən bu sistemi daha da yaxından tanıdım. Məhkəmə sistemini, eyni zamanda prokurorluğu, hüquq mühafizə orqanlarını kənardan da az çox məlumatlı idim, amma bu işin içində mən həm də həbsdə olduğum dövrdə bəlkə də ən çox qazandığım elə bu sistemlə daha yaxından tanış olmaqdır. Digər bir tərəfdən həbs qəti imkan tədbiri dəyişdirilibdir ev dustaqlığı ilə. Amma bu təbii ki, yetərli deyil. Mən özümü bu irəli sürülmüş ittihamların heç bir üzrə müqəssir saymıram. Və mən ola bilər ki, hansısa bir başqa səbəblərdən bu ittihamlar mənə irəli sürüldü. Amma mən indiyə qədər ki, fəaliyyətimdən də özümü peşman hesab eləmirəm. Yəni, əvvəlki fəaliyyətimdə də hesab edirəm ki, etdiklərim doğrudur və bunu bundan sonra da davam etdirmək niyyətindəyim. Və bundan sonra eyni zamanda mən istəyirəm ki, birinci növbədə səhhətimi diqqətdə saxlayım. Siz də qeyd elədiniz, səhhətimdə müəyyən problemlərim həmişə olubdur. Çünki həbsxanaya gedəndə mən şəkərli diabetlə getmişəm, eyni zamanda yüksək qan təzyiqi ilə və həbsxanaya gedəndə həm də ürək aorta sistemində və belin onurğa sistemində müəyyən problemlərlə getmişəm. Amma həbsxanada da bu qapalı şərait, dörd divar arasında hərəkətsiz qalmaq, həbsxananın özünün şəraiti, mühiti əlavə mənə xəstəliklər yaratdı. Onları hamısını o şəraitdə nəzarətdə saxlamaq və onun hamısını müalicə eləmək asan deyil. Yeri gəlmişən qeyd edeyim ki, yəni orada tibbi sanitar heyətdə kifayət qədər mənə qayğı ilə göstəriblər. Diqqətli olub həmişə mənim sağlamlığım, amma onların çalışmaları son nəticədə deyərdim ki, əhəmiyyətli faydalar vermədi. Əksinə, mənim həbsdə olduğum müddətdə xəstəliklərim daha da şiddətləndi və bu yüksək şəkəri tənzimləmək problemi yarandı. Bunun əsas problemi hərəkətlə bağlı idi. Son günlər mənə hərəkət üçün çıxış imkanları verdilər əraziyə. Mən onda gördüm ki, artıq bunlar da başa düşür ki, müalicə ilə, məsələn, mənə insulin iynəsi heç vaxt istifadə eləməyən ən yüksək doz ilə insulin vururdular. Və özləri bunu həyata keçirirdilər ki, birdən mən nəyisə bunu etmərəm. Son nəticədə gördülər ki, onun da bir faydası olmadı. Amma artıq görəndə ki, o yüksək şəkərin əlavə yanaşı effektləri var. Bilirsiniz ki, şəkər yüksək olanda gözdə, digər daxil orqanlarda, o cümlədən həm də sinir uclarında, əsasən o ayaq barmağında özünü göstərir. Yəni, bu fəsadlar meydana çıxdı və mənə elə gəlir ki, bu da son qərarın verilməsində rol oynadı. Amma yalnız bundan əlaqələndirmirəm. Çünki həbs müddəti, qeyd etdiyim kimi, həm vəkillərimin, həm müdafiə komitəsi üzvlərinin, həm bütövlükdə yerli ictimaiyyətin 40 məhkəmə ilin bütün fəsillərində təşkil olunubdur. O isti, soyuq və yaxud da yağışlı, qarlı havaya baxmayaraq, həmişə mənim məhkəmələrim qabağında siz olmuşsunuz. Eyni zamanda əqidə dostlarım olubdur, qohumlarım olub, dostlarım olub və bunlar hamısı bütövlükdə götürəndə prosesə təsir edən amillər kimi dəyərləndirilə bilər. Sürədə beynəlxalq səviyyədə, akademik çevrədəki nüfuzlu universitetlərin professorlarının çağırışları, müraciətləri hesab edirəm ki, gec də olsa diqqət alındı və yalnız onların deyil, beynəlxalq səviyyədə ayrı-ayrı dövlət başçılarının, yəni dövlətin əsas fiqurlarının və parlamentlərinin və onların yanaşı beynəlxalq insan haqları təşkilatlarının
onların da fəaliyyətini mən dəyərləndirmək istəyirəm və mətbuatın da rolu əvəz edilməzdir. Sürədə azad mətbuatın, mətbuatı mən elə mətbuat var ki, həbsdə olduğum dövrdə mənim əleyhimə qara piyarın iştirakçısı oldular və mən onlar ümumiyyətlə mətbuat hesab eləmirəm. Onlar da biz gördük və yaşadıq ki, Azərbaycanda azad mətbuat həqiqətən sizlərdən ibarətdir. Və mən istəyərdim ki, sizin o əvvəlki komandanız daha da genişlənsin, sıranıza qoşulsun və onların da tezliklə həbsdən azad olmasını sizlərlə bərabər bizdə iştirakçısı olaq.